Salam ey Azərbaycan, əziz Azərbaycan xalqı. İlham Əliyev daha sizə necə təhqir eləməlidir ki siz aylasınız, hə? Belə olmaz axı. Bambılı dedi sizə Mirfaşənin vasitəsilə. İç sürüsüz dedi sizə. O deputat nədir onun adı? Fazil Mustafa Oğlaftafoğlu'nun vasitəsilə. Şəhidlərimizə, şəhid ailələrinə nə atdırırsınız? Sözünü o meyit satan Alikin oğlu vasitəsilə dedi sizə. İndi də bayramımızı əlimizdən aldı. O əziz bayram, mən ondan ötürü neçə-neçə həbsxanalar 74-cü ildən 13 yaşından mən o böyük insanlardan Bəxtiyar Vahabzadədən, Elçi Beydən, Xəlil Rıza Ulutürkdən. Ay Allah, mən gör kimlərin, o şəxşünaslar kimlərin, o Tahir müəllimin evinə gəlirdilər, Baycangilin evinə. Mən onlardan nələr, müstəqillik dərsi almışdım, mən müstəqillik aşıqam. Azadlıq mənim üçün o qədər də qiymətli deyil. Azadlığımı 2 dəqiqə əlimdən alıb, gəndə laf Sibir türmələrinə göndərə bilərlər. Axı, indi sənin bayramında 30 illik müstəqillik bayramı var. Gör, sənə nə hədiyə verdilər. Sənə dedilər ki, uşaq pulu istəyən necə dedi, uşaq pulu istəyən eşşeylər. Hələ bundan da danışır, gör nələr deyəcəklər. Görün, 2 gündə ona, o eşşeydən əmələ gələnə üzr istədə bilmirlər. Xalqın qarşısında görürsünüz. Ay kardeşim, jurnalist deyə, jurnalist deyə, ev də verib ona, ev verib, o da qədər onun haqqı sabını verə də. O da götürdü millə, ev verib ona, düz deyə, indi bu saat vermir. İndi isə ona hər nədir boyun alıblar, deputat soxmağa içəri. Adı nədir? Aydın Xan. Eşşeydən əmələ gələn köpək oğlu, uzun qulaq. Ay, bu nədir? Mən səhərəcən yata bilmədim. Bizi niyə yayındırırlar əsas məsələdən? Bunu İlham Spisəni sizi yoxlamaq istəyir. Görsün ki, siz nə reaksiya verirsiniz? Əl-qərəz, sözün qısası. Bugündən inqilaba hazırlıq lazımdır. Bunun ayrı yolu yoxdur. İnqilab. The revolution... Velvet revolution is inevitable in Azerbaijan and it will be nothing else. And his ideologue is General Justice Vidadi Skenderli, who is in immigration in France. Bəli, Vidadi Skenderliyə qulaq asın və yollarını da başa salır. Mən də bir ikisini sizə başa salıram. Budur bunun yolu. 2 dəfə məşq edeyim. Mütləq qəşəng məşq eləmək miting vasitəsilə. Bunun artıq yolu yoxdur. Bu induşka beyin bizim də axırımıza çıxdı. Burada qurublar özləri üçün Yezidi Kürt mafiyasının oyununu, amma Moskvaya tabidirlər, mən də bilirəm. Bu yarım diktator, yarım Rusiya qubernatoru, Azərbaycanda axır bizi eşşey, mən bilirəm, mən bunu eşşeyə də dözərəm, amma bilirəm dalı gəlir. Eşşeydən sonra gör nə gələcək hələ. Ona görə İnqilab Komitəsində yaradım, alsız. Partiyalara da qulaq asımın 65 dənə, 15 dənə partiya atası yaradılmışdı. Bir 50 dənə də, 50 yox, 40 dənə də özü yaratdı. Onda nəsə öz partiyalarımızdır. Onlar da haqlarını halal eləsinlər. Nə mitinglər eləyiblər, nə marifləndiriblər sizi, amma bundan sonra jədən bunun yolu inqilabdır. İnqilabdan ötürü 15 sentyabrda bir qalxın, sonra da o söhüş-söhüyən qardaşlarımız nədir blogerlər? Lap belə əcəb eləyirlər, bunları da söhmək yox, bunları döymək lazımdır. O qardaşlarımızın mitinginə qoşulun, 24-nə təyin ediblər, 20 yanvara. Və sonra isə müstəqillik konstitusiya aktımız gəlir. 18 oktyabr. 18 oktyabrdan ilin axırınacaq basın bunları. İnqilab. Bunun ayrı yolu yoxdur. Komitəni yaradın özlərimizdən. Ay nə bilim liderimiz yoxdur. Ay nə bilim yiyəmiz yoxdur. Utanmırsınız, elə söz deyirsiniz. Yiyəsiz it olur. Yiyəsiz pişik olur. Yiyəsiz insan olmur. O nə deməkdir? Uşaqlarımızın yiyəsiz sizsiz. Sizin də yiyəmiz özünüzsüz. İnqilab komitələrini yaradın, 30-40 nəfərdən, lap sadə xalqın içərisindən, o Gəncədə bacımız var, bir öz ailəsində adı yadından çıxdı, 3 dənə şəhid verib, 17 dənə də qohum əqrəbəsindən, bax, qadınlardan da o İnqilab komitəsindən, mütləq, o bacını hələ başda yazın, düzdür, başda Vidadi İskəndərli və İsa Sadıqlı, 2 general mütləq yazılmalıdır, polkovnik zat deyirlər, onlar akademiya qutarırlar, biri Ukraynada, biri də deyəsən Gürcistanda. UJM-nin artıq yolu yoxdur. Mən çox çərənlədim, mənə deyirlər, yolu biz, bax, budur yolu. İnqilab. İndi baxın, gönlündür, sizə şart xəbər də deyirəm. Belarusiya, Rusiyada saxladı 10 milyardı. Bu il verdi, bir il saxladı Belarusiyanı. Bəli, orada da qan töküldü. Bir 5-10, bax, 10 nəfər həlak olub. Siz nə istəyirsiniz? Azadlığı çömsədə, nə deyirlər, məcmədə gətirib sizə verəcəklər, patnosda.
Hayır, öyle şey yoktu. Ben bu çok üzüldüm o günlerde. İki saat ben günün altında halkın nümayendelerini görmedim, partinin nümayendelerini görmedim. Gene başa düşürem. Bir üç dört partiye var can koyup burada. Ben ona göre onları istemiyorum emeğlerine, ne kölge getireyim, ne takdir edeyim. Ama kalan partiyalar geçsinler şu 12 partiden başka kalanlar hemen diyelim geçsinler, hele ben gördüm onların her şey hareketin. Onlar da hele uşak pulundan fır fır fırladılar. Uşak pulu istemeyen partiyanı ben partiye kabul edeceğim. İstiyor o laf ahırda o neydi o partiyanın adı? Bambalı partiyasının adı. Real partiyası. Ondan da sonra indi avtobüs muhalefeti peydi oldu. 7 cümle muhalefeti olan devlet. Can can. Kalk ayağa. Bunun ayrı yolu yoktu. Sen hele bundan beter söyleyecekler. Eşeği nedir? Ne söylemeyi nedir? Ahırıncı tikeni ağzından çıkartacaklar. Ay millet, ay kal, başa düş. Bunun yolu inkılaptan geçir. Göz aydınlığı da size veren iki tane diktatörcü torbası. Torbası da tikilmiyor. Özler özlerinin torbasını tikeyim. Maduro, Venezuela, en çetini o. Ve Nefti, onun pulu zadı var. Belarus'un pulu zadı yoktu ki. Ve gala, Norveç'ten önünde onların talim teslimi gelir. Verir hakimiyeti. Kudu diyenirse. Belarus'a değil, bir ildi. O İgitleri, o Belarus'taki başlayıcı partiyalar zaten yoktu. Gördünüz halk orada neyine değil, bak böyle de olmalıdır. İndi 10 milyar Putin ona pul bıraktı, sakladı biter. Ne oldu? De indi bak gelir şeye. Her taraftan ona sanksiyalar sıkı, boğu. Putin'de de elave 10 milyar yoktu. Bir de bunlara versin. Ayağa kalk. Ayağa kalk. O ki kaldı ilhama. Ben onunla da danışmak da istemiyorum. Ne takdir edirem, burası olan diyorum ki yarım diktatördü. Yarım Rusya gubernatörüdü. Bedbaht ve bedbaht insandır. Men eyle gelir o kayıftadı. Vırıp maldan, aldan, karadan milleti eşeği adlandırır. Ey yok, bu onun sözleridir. Mene onu mu dedi mesela? Aynen bir jurnalist böyle dedi. O jurnalisti varını da yokunu da diğer dimindir. Damavay kınışkası da böyle böyle olsun. Çok. İndi ise ikice deygerik İngiliz dilinde dünyaya müracaat eleme istedim ki bizi desteklesinler. Vicdanlar olsun. Desteklesinler bizi. Onsuz da 93'te işte neftimizin, gazımızın puluna mühtacıydılar öyle bir. Getirdiler, şey elediler. Alışveriş elediler. Heyder de hakimiyeti gasp eledi. I want to address to all of the world, please. I know I ask you only one thing, only supporting, only simple supporting, nothing, no by money, no by material or something, no, only supporting. Because in Caucasus only Azerbaijan is not free, but please remember my words. If Azerbaijan will not be free, Georgia and Armenia also will finish their independence. And freedom. You will see, I tell you through the history, and again repeating once more. Please remind my words. Okay? I appreciate Biden, all of his program by Afghanistan, even I appreciate. I know that this is a big policy. It will be something in future. In not so long, not so far future. It's very close future. Should be all of the change. Please only support. Only support Azerbaijan. And you will see the result and solution. This dictator, this repression regime, which is, I don't know the name. I cannot find the name of this regime, which is non-analog, non-catalog. It's the regime, even non-fascism, non-neo-fascism. I don't find the name. Bye-bye.